Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dünyasını dəyişdiyi gün Abdullah İbn Abbas radiyallahu anhunun təxminən 13-14 yaşı var idi. Və həmin gün İbn Abbas şəhərə gələn sahabelərdən Peyğəmbərimizdən eşitdiklərini soruşmağa qərar alır. Və onun ənsardan bir dostu var imiş. İbn Abbas radiyallahu anhu dostundan Peyğəmbərimizin sahabelərinin yanına getməyi və onlardan Peyğəmbərimizi soruşmağı təklif edir. Çünki bir zamanlar müxtəlif səbəblərdən şəhəri tərk etmiş sahabelər həmin gün hamısı geri dönmüşdü. Onlar bir zamanlar döyüş, İslamı təbliğ etmək və bu kimi səbəblərdən dolayı şəhəri tərk etmişdilər. Həmin gün isə Peyğəmbərimizin dünyası dəyişdiyi xəbərini eşidərək hamısı geri dönmüşdü. İbn Abbas radiyallahu anhu isə düşünürdü ki, indi onlardan bütün suallarımızı soruşa bilərik, istədiyimiz şeyi öyrənə bilərik. Amma İbn Abbasın 13 yaşlı dostu, onların sənə sərf etməyə vaxtları yoxdur, niyə gedib göğərsinlərinlə vaxt keçirmirsən, dedi. Bunu deməyinin səbəbi İbn Abbasın boş zamanlarını göğərsinləri yemləyərək vaxt keçirməsi idi. O zamanlar təbii ki, Xbox və ya PlayStation olmadığından insanlar boş zamanlarını bu şəkildə keçirirdi. Və cavanlar adətən göğərsinlərlə oynayırdılar. Hətta İmam Malik rəhməhullah da uşaq olarkən göğərsinlərlə çox vaxt keçirdiyinə görə atası tərəfindən danlanmışdı. İbn Abbas dostuna yaxşı deyə cavab verək oranı tərk edir. Və bu işi özü tək görməyi qərar alır və sahabelərin qapısına gedərək öz abasını yerə salıb onların qapısının qarşısında gözləməyi qərar alır. Və bu haqda deyir ki, küləyin gətirdiyi bütün cirkab mənim üzərimə tökülürdü. Əgər külək bütün tozu mənim üzərimə yığsaydı belə, mən orada yatacaqdım. Sahabelər qapını açarkən İbn Abbası görürlər. Onu ayağa qaldırıb bütün tozunu təmizləyirlər. Biz sənə gələrdik, ey Peyğəmbərin əmsi oğlu. Gərək bizə bildirərdin. Sadəcə deməyin yetərdi. Buna ehtiyacın yox idi. Özünü bu əziyyətə salmağına, qapının önündə yatmağına ehtiyac yox idi, deyirlər. Və İbn Abbasın bu sözləri verdiyi cavab sonralar bütün elm tələbələri üçün bir model oldu. O belə dedi, elm axtarmaqla qazanılır. O sənə gəlmir, sən onu axtarmalısın. Bu sözlər elm tələbələri üçün yazılmış hardasa bütün kitablarda vardır. Hətta erkən dövrlərdə bu misralar əksəriyyət tərəfindən əzbərlənmişdi. Elm sənə gəlmir, sən elm üçün getməlisən. İbn Abbas radiyallahu anhu səhabələrin qapısına gedərkən onları şərəfləndirirdi. Baxmayaraq ki, o, Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisi oğluydu və şərəfləndirilməsi uyğun görülən insan o idi. O, böyük, seçilən bir sahabə idi. Peyğəmbərin dostu, ailəsinin üzvü və elm əhli idi. Amma etdiyi mütəvazi hərəkətə bir baxın. Zeyd ibn Səbit radiyallahu anhu İbn Abbasdan çox da yaşlı deyildi. Təxminən 8 yaş böyüydü, 22-23 yaşlarında olardı. Yəni, yaşlı alim görünüşü də yox idi onda. Ancaq İbn Abbas Zeydin gəldiyini gördükdə onun atının yüyəyini alır, ona xidmət göstərirdi. Zeyd ibn Səbit isə bunu etmə, sən Peyğəmbərimizin əmsinin oğlusan, bunu etməyinə ehtiyac yoxdur, deyirdi. İbn Abbasın verdiyi cavab isə bu olurdu. Biz özümüzdən böyüklərə və alimlərə bu şəkildə davranmağa əmr olunduq. O Zeyd ibn Səbitə, sən mənim alimimsən, mənim şeyximsən və mən sənə bu şəkildə davranmalıyam, deyirdi. Zeyd ibn Səbit isə ona, əllərini mənə uzat, deyir. Və İbn Abbasın əlini öpür, biz də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ailəsinə, əhli beytinə bu şəkildə davranmağa əmr olunduq, deyir. Bu iki cavan şəxsin arasında gedən söhbət onların bir-birinə qarşı necə hörmətli və təvazökar olduqlarını və elmin, həmçinin əhli beytin üzvlərinin dəyərini göstərir. İbn Abbas radiyallahu anhu belə demişdir, mən mütəvazı tələbə olduğum üçün hörmətlə anılan müəllim oldum. Və İbn Abbas bir müddət sonra məşhur alim olandan sonra onun dostu ətrafda gəzər, onun ətrafına yığılan insanlara baxardı. Bu hadisə orta məktəbdə bir yerdə oxuyan, birinin çalışqan olub digərinin oxumadığı şagirdlərin hekayəsinə bənzəyir. İllər sonra görüşdükləri zaman biri həkim kimi yaxşı qazanar, digəri isə keçimini güclə çatdırar. İbn Abbasın dostu da belə deyirdi, bu cavan oğlan məndən daha çox bilirdi və məndən daha ağıllı idi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.